Müğənni xatirə İslam yenə geyimi ilə diqqət mərkəzindədir. Axşam az xəbər verir ki, sənətçi qısa paltarda obyektiv qarşısına keçib. O, toy məclislərindən birində lentə alınan videosunu Instagram hesabında paylaşıb. Xatirənin qısa ətəyi müzakirələrə səbəb olub. İzləyicilər ifaçının libasını tənqid etməklə yanaşı, arıqlamasına təriflər yazıblar. Qeyd edək ki, bir neçə ay əvvəl xatirə plastik əməliyyatla piylərini çatdırmışdı.